Salam hörmətli dostlar, bugünləri biz sizinlə deməli hər hansı bir YouTube kanalını biz götürüb onu kanallar siyahısına əlavə eləməyi öyrənəcək. Hər bir kanala baxdıqda çox vaxtı siz görürsünüz onun kanallar siyahısına daxil olanda görürsünüz ki o bir neçə kanalı əlavə eləyib, yəni əməkdaş kanalları kimi və yaxud da dost kanalları kimi və yaxud da hər hansı bir kanala razı gəlsin ki, siz də orada dostluğa əlavə eləyin, mən də əlavə eləyim. Bu nə üstünlük verir YouTube-da? Tam ki, mənim abunəçilərim, mənə baxan, kanalıma daxil olan heç abunəm olmasa, o işdi birdən kanala siyahısına vurdu, daxil oldu və orada sizin kanalını görüb, yəni oradan da sizin kanala keçə bilən. Bunu nətər əlavə eləyirik? Deməli, gəlin. Birinci növbədə burada mən böyüdüm bunu. Çünki artıq belə balacalaşdırmağa ehtiyac yoxdur. Çünki qalan. Deməli biz nə edirik? Gəlin. Burada daxil olmamışdan əvvəl birinci tutalım ki, bizə lazımdır bu kanal. Kanalın ssılkasını kopya eləyirik. Hər hansı bir kanal lazımdırsa, bu lazımdırsa və yaxud da fərqi yoxdur. Mən öz kanalımdan söhbət edirəm. Çünki nəyə görə? Fikir verin, mən hər hansı bir kanalı açmaq istəsəm başqa səhifədə, burada YouTube-da aşıbka verir. YouTube-da indiki vaxtda remontdur ona görə. Ona görə mən məcburam öz kanalımda sizə göstərdim. Demək, hər hansı bir kanala daxil olduqda, istədiyiniz bir kanala daxil olduqda, həmin kanalın sılkasını götürürsüz yuxarıda. Deməli, tutalım ki, bax, kanaldır. Daxil olmuşsuz. Və bu kanalın sılkası sizə lazımdır. O kanalın sılkası bax, burada yuxarıda var. Kopyalayırsınız, götürürsüz. Həmən kanalın sılkası. Və yaxud da kanalın adına da buranda həmən sılkaya yəni düşür. Sonra neyini? Sonra biz de burada deməli, birinci növbədə biraz balacalaşdım. Fikir verin. Buradan vırırsız daxil. Deməli, kanalın sırkasını götürdükdə hansısa lazımdır. Hansı kanala əlavə edəcəksiniz. O lazımdır. Buradan daxil olur kanalım. Həmən yerdə. Böyüdüm indi. Burada kanalın fərdləşdirməsi. Kanalın fərdləşdirməsi vururam. Və burada diqqət yetirin. Deməli, belə bir şey var. Dost kanallar. Fikir verin, dost kanallar. Və burada belə bir işarə var. Deməli, üstünə vururuq və modu redaktə et. Modu redaktə et nədir? Birinci növbədə buna ad verə bilərik. Mən vermişəm dost kanalları. Gördüyünüz kimi. Yəni bunlar hamısı dost kanallar və yaxud da verə bilərsiniz tərəfdaş kanallar. Və yaxud da sponsor kanalları. Kimsə isə sponsorluq eləyirsə, əgər sponsor kanallarını ancaq siz əlavə eləyirsinizsə özünüzə, onda adın sponsor kanalı kimi qoya bilərsiniz. Deməli, nədir burada? Bölmənin adını bildik və bura kanalın sırkasını qoyuruq və əlavə edit klopkasını vururuq. Gözüm vuran kimi yazdı ki, öz kanalınızı əlavə edə bilməzsiniz. Yəni, öz kanalımı əlavə edə bilmərəm. Siz hansı kanala əlavə edəcəksiniz, onun sırkasını götürüb, yəni qoyub burada əlavə vurub və burada hazırdır knopkasını vuracaqsınız. Gəlin kanallar hissəsinə baxaq. Ki verin, burada mən adı, yəni göstərdim sizə dost kanallar adını qoymuşum. Siz istədiyiniz kimi kanala ad verə bilərsiniz. Kimin xoşuna gəlsə videonu like vursun zəhmətimə görə. Sosial şəbəkələrdə bölüşsün. Hələlik gələn videolara qədər.